Toxunma musiqimə, musiqi yarımdır mənim. Ondan ayrı yarıyam, musiqi yarımdır mənim. Gəzə bilməz həvəsim, bircə anından aralı. Musiqi cənnəti, seyri baharımdır mənim. Nə qədər var verələri gəz mənə ondan aralı. Vermərəm kimsəyə üçün, o özü varımdır mənim. O da məftun eləyən könlü məcul üzüləri. O canımdır, o qanımdır, sirdarımdır mənim. Çox gözəllər görübən, bunca qənaiyyət elədim. Musiqi yarı beşik, yarı məzarımdır mənim. Gəl onun sirlərini dərk eləyib olsa qanan, dərk edər ki, nə üçün o dildarımdır mənim. Şuruşur, rastı da rast eləyib rüstlərimi. Musiqi həm mətahım, həm xirdarımdır mənim. Qoymaram kimsəni kim musiqi məlaq eləsin. Musiqi tariximdir, mənəvi varımdır mənim. Ağa, zənn etmə ki, mən Məkkəyi beyni danıram. Musiqi qibləgahım, dini imanımdır mənim.